Dekabrın 4-də bütün Azərbaycanda olduğu kimi qardaş Türkiyədə də vətən müharibəsində şəhid olanların xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən canlarını Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda qurban vermiş vətən müharibəsi şəhidlərinin əziz xatirəsi ölkəmizin Türkiyədəki səfirliyində bundan başqa İstanbuldakı baş konsulluğunda da Türkiyə vaxtı ilə saat 11:00-da bir dəqiqəlik sükutla yad edildi. Tədbirdə Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim və İstanbuldakı baş konsul Nərminə Mustafayeva həmçinin diplomatik nümayəndəliyin əməkdaşları iştirak etdilər. Bundan başqa, Türkiyədə onlarla məsciddə şəhidlərimiz anıldı və onların ruhuna dualar oxundu.